Tovuzun əkin sahələrində qızğın iş gedir. Havaların mülayim keçməsindən istifadə edən fermerlər sahələrdə şumlama və taxıl səpini sürətlə davam etdirir. Agrolizing açıq səhmdar cəmiyyətinin Tovuz filialında da kifayət qədər kənd təsərrüfatı texnikası var və bu sahədən heç bir problem yoxdur. Bizim müəssisədə və regionumuzda olan texnikalar demək olar ki, tam təzə texnikalardır. Hamısı hazırdır. Şum prosesində heç bir problemimiz yoxdur. Müraciət edən heç bir insanları boş qaytarmırıq. Hamısını bütün fermerlərə bacardığımız qədər bütün köməkli eləyib şumlama əməliyyatı aparırıq. Şumlamanın əlavə tapanlama əməliyyatını da aparırıq, səpmə əməliyyatını da aparırıq, cızlama əməliyyatını da aparırıq. Aqregatlarımızda, traktorlarımızda ola bilər ki, hansısa bir fermerə bir gün çatdırmaya bilərik, amma sabah bir gün o fermerin işini yerinə yetiririk. Fermerlər də agrolizing tərəfindən gübrələrin alınması ilə bağlı heç bir problemin olmadığını deyirlər. Hazırda əkin sahələrində şumlama və taxıl səpini işləri aparılır. Gübrə almağa gəlmişdik, sənədlərimizi təqdim elədik. Hər şey qaydasındadır, təşəkkür edirik hamısına. Yəni problem yaranmadı ki? Yox, heç bir problem yaranmadı. Qeyd edək ki, agrolizing tərəfindən fermerlərə gübrə 70% güzəşlə verilir. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.